Göygöl rayonunun Aşıqlı kəndində yol qəzası baş verib, qaz 24 markalı avtomobil idarəetmədən çıxaraq yol kənarındakı hasara çırpılıb. Hadisə zamanı rayonun Ağamalıoğlu kənd sakinləri, sürücünün həyat yoldaşı 29 yaşlı Dürdanə Namazova dünyasını dəyişib, sürücü 32 yaşlı Elmədin Novruzov, qaynanası Gülnaz Namazova və Gəncə sakini 33 yaşlı Turayna Namazova xəsarət alıblar. Hadisə ilə bağlı araşdırmalara başlanılıb.